Azərbaycan ordusunun silah və hərbi texnikası payız-qış mövsümü istismar rejiminə keçib. Müdafiə Nazirliyinə verilən məlumata görə bütün hərbi hissələr mərkəzləşdirilmiş qaydada yanacaq, sürtkü materialları, digər zəruri ehtiyat hissələri və avadanlıqlarla təmin edilib. Yüksək dağlıq və sərt iqlim şəraitində dislokasiya olunan bölmələrimizə normadan əlavə təminat və təchizat vasitələri ayrılıb. Döyüş növbətçiliyi aparan şəxsi heyətin ərzaq təminatı, isti geyim və yanacaq ehtiyatı, silah və sursat təchizatı normaya uyğun olaraq bölmələrə çatdırılıb. Ordumuzun bütün bölmələrində silah və hərbi texnikanın payız-qış mövsümündə istismar rejiminə keçidi tam təmin edilib.